Hə. Bura sərhəd yox abi, 6-7 dənə evdir körpüdən sonra. Yəni vaxtı ikən zamanında sərhəd olub da bura. Ha, vaxtı ikən sərhəd olub. Baba sərhədin yolu bax bura, sərhəd özü bax burdan olub. Buradan sərhəd olub o vaxtı. İndi biz həmən o sərhəddəyik. Bax, göstərəcəm indi sizə sərhədi. Bu hansı İrana aid olur? Çəkiblər, oradan veriblər sərhədi. Bu, hə, bu sərhəddir. Ha. Bu o tellər, gördüyümüz tellər sərhəddir. Çox maraqlı, nə o əmi? Deməli biz Elxan əminin evindəyik. Elxan əminin evi buradadır, sərhəd oradadır. Həyətdə lap yaxın idi, 1 metr məsafə var idi. Ev buradır. İran sərhədinə olan son ev buradır. Bəli, axırıncı ev. Buradan ən axırıncı ev budur. Buradan o tərəfə sərhəddir. Sərhəddir də, baxın. Buradan o tərəfə sərhəd. Sərhəddə sizə göstərəcəyəm. Gəlib ən axırıncı evi tapmışıq. Bax, bu da. Sərhəd də bax budur. Gəlmişik ən axırıncı ev. Artıq buradan o tərəfə Azərbaycan bitir. Bəli. Deməli, cənubda, videonun da başlığı belə olacaq. Cənubda Azərbaycana məxsus son evdiyik. Bəli. Bəli, sərhəddə ən yaxın evdiyik. Var, 1 metr də, yəni odur. Hə. Məsafə. Sərhədlə evimizin arasında 1 metrə məsafə var. Sadəcə 1 metrə.